Verilişin sponsoru Redmond Məişət Avadanlığı. Möcüzə ləzzətlər başlayır. Bazar mağazalar şəbəkəsində möhtəşəm kampaniya keçirilir. 20 manatlıq alış-veriş edən müştəri bir lotereya bileti əldə edərək super hədiyyələrdən udmaq şansı qazanır. Soyuducular, paltar yuyan, qab yuyan maşınlar, ütü və toz saranlar, televizor, smartfonlar, planşetlər, 50 və 100 AZN-lik bazarlıq kartları və ən əsası bir Nissan Juke və 2 Nissan Sunny avtomobillərindən qazana bilər. Kampaniya fevralın 29-na dək davam edəcək. Daha çox alış-veriş, daha çox şans deməkdir. Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılarımız. Möcüzə ləzzətlər verilişi efirdədir. Xoş gördük hər birinizi. Biz verilişimizdə maraqlı reseptlər təqdim edirik. Bugün həftənin cümə günüdür. Deməli, Fuad doktor yoxdur. Mən tək kulinarlarımızla olacağım. Bizim verilişimizdə hazırlanan yeməklərin reseptlərini bilmək istəyirsinizsə, əlbəttə, deməli, bizim mətbəx jurnalını alırsınız. Burada bütün reseptlər var. Yaxından tanış olursunuz. Amma bu jurnalı almamısınızsa bir kağız qələm götürün. Öz qeydlərinizi aparın və gələcəkdə inanın ki, sizə lazım olacaq həm dadlı təamlar hazırlamağa, həm də qeyri-adi yeməklərin reseptlərini bilməyiniz üçün. Mən isə, baxın, masamızda olan güllərə görə Felicity Gül Salonuna öz təşəkkürümü bildirirəm. Sağ olsunlar ki, bizə bu gözəl gülləri göndərirlər. Bugün də uşaqlara aid olan bir buket oldu. Daha doğrusu, gül çələngi oldu. Və istəyirəm kimdən danışım? Əlbəttə, sponsorlarımızdan danışım. Sponsorumuz Redmond multibişiriciləridir. Təşəkkür edirik Redmonda. Redmond şirkətinin bütün məhsullarını Kontakt Tom mağazalar şəbəkəsindən əldə edə bilərsiniz. Mən də bugün Redmondda bəlkə də bir çoxlarınızın bildiyini, amma qazda hazırladığınız yeməyi hazırlayacağım. Qazda yox, Redmondda hazırlayacağım. Və təşəkkür edirik Bridgemed şirkətinə. Bridgemed şirkəti Türkiyənin ən nüfuzlu xəstəxanasında endirimli VIP check-up təklif edir. Paketin öz qiyməti $1500 olduğu halda cəmi $550 ödəyərək 20-dən çox peşəkar müayinədən keçə bilərsiniz. Və Bazar Store'a öz təşəkkürümüzü bildiririk. Bazar Store'a gedirsiniz, 20 manatlıq alış-veriş edirsiniz, sizə belə kupon verirlər. Bu kuponla siz qiymətli hədiyyələr, eyni zamanda 3 avtomobil oynanılır. O avtomobillərdən birini udmaq şansınız var. Və mətbəximizdə kulinarlarımız var. Onları da təqdim etmək zamanı gəldi, çatdı. Yeganə restoranının baş aşpazı Yunus bugün bizimlə bərabərdir. Xoş gördük Yunus, necəsiniz? Xoş gördük. Mən də sizi və tamaşaçılarımızı salamlayıram. Və biz eyni zamanda gözəl bir xanımla bərabərik. Renhaus'dan, deməli İlhami xanım bizimlə bərabərdir. Telefon nömrəsini deyim Renhaus'un 055 576 73 36. Bu Renhaus'un telefon nömrəsidir. Yeganə restoranının telefon nömrəsi isə 050 228 44 11-dir. İlhami xanım, sizə də xoş gəlmişsiniz deyirəm. Bugün nə hazırlayacaqsınız İlhami xanım? Bugün mən Rafaello tortu. Rafaello tortu hazırlayacaq. Rafaellanı hamımız sevirik. Hətta körpələrimiz də sevir. Düşünürəm ki, bu tort, amma ötən verilişlərimizdə hazırladığınız o şirniyyatları hardasa əldə edə bilirik, ala bilirik. Amma Rafaello tortunu almamışam, yeməmişəm, bilmirəm. İndi ilk dəfə sizdən görəcəyik. Nə lazımdır buna bizim üçün? Biskvit olduğu kimi, ağ biskvitdir. Ən əsası bizə lazım olan şey kakosdur. Kakosdur. Bilirsiniz nə düşündüm? Düşündüm bəlkə hazır o Rafaellaları da alıb arasına qoymaq olar. Arasına yox, üzərini bəzək kimi istifadə edir. Bəzək kimi istifadə edir. Arasına funduqdur, bu ağ süddür, yağdır, yəni Rafaellonu dadını verən şeylər, yəni arasında bir də kakosdur. Hə, bir də kakosdur. Amma baxın da oradan da İlhami xanım doğru vurğuladı ki, üzərinə bax o Rafaellaları alırsınız, çıxarırsınız o qabından və gözəlcə düzürsünüz və sanki bir qar bu havasını yaradacaq və bu qış fəslində də lap yerinə düşmüş olacaq. İlhami xanım, onda başlayaq, edək. Əgər əlavələriniz varsa, başqa nədənsə yox, əlavə yoxdur, elə saydığım ləvazimatlar saydığımız ləvazimatlar lazımdır. Onda İlhami xanım başlasın, etsin və biz çəkib onu göstərəcəyik və İlhami xanım artıq
artıq biskviti görün necə rahatlıqla 2 yerə bölür. İlhami xanım, mən biskviti bölmək üçün siz nə edirəm? Sapdan istifadə edirəm. Yəni sözünüz o bıçaqdan da yoxumdur. Sapdan belə qəşəngcə sapla bax belə çəkirəm o tərəf bu tərəfə, biskviti bölürəm 2 yerə rahatlıqla, amma siz bıçaqla çox gözəl onu kəsirsiniz. Və görək Yunus bugün nə hazırlayır? Mən burada şabalıd görürəm, soğan görürəm, şüyüd, pomidor, xiyar, naşarabdır o nədir? Bəli, naşarabdır və toyuq. Deməli, bizim ana yeməyimiz olacaq. Nə? Nar qovurma, toyuqla, onu quzu əti ilə də eləmək olar. Biz bugün toyuqla eləyəcəyik. Onun tərkibi 100 qram şabalıq, bir baş soğan, bir ədəd nar, bir kənd çolpası. Və salatımız olacaq. Salatımız olacaq. Arıqlamaq istəyənlər Fuad doktor yoxdur. Ay Fuad doktor, haradasınız? Gəlin görün Yunus burada nə düzəldir və salatımıza nə lazımdır Yunus? Salatımıza hamı məncə evində var. Pomidor, xiyar, şüyüd, naşarab lazımdır. Çox yüngül salatdır. Yeməkdən əvvəl yeyəndə mədəni çox rahat edir. Çox dadlı salatdır. Mən də yemişəm o salatdan. Çox xoşuma gəlir və çox dadlıdır əziz tamaşaçılarımız. Naşarab o pomidor xiyara xüsusi bir tam verir. Doğrudan da dadlıdır. İndi ustamız edəcək və çox asandır. Yəni bu salat elədi ki, bunu hazırladın o dəqiqə gərək süfrəyə verəsən. Yəni hazırlayım, masanın üzərində qonaqlar gələnə qədər qoyum, qalsın. Elə bir şeylər etməyəsiniz. Hazırladınız, süfrəyə gətirib verirsiniz və nuşucanlıqla yeyirsiniz. O salat gözlənilməyən salatdır, gözlətmək olmaz. Və ustamız, baxın, tavaya yağı əlavə edir, kənd çolpasıdır, onu doğrayacaq və görək sonra nə edəcək. Operatorumuz da əlbəttə çəkib göstərəcək, Elşənə də təşəkkürümüzü bildiririk ki, bax, belə əziyyət çəkib bizi lentə alır. Mən isə bugün nə hazırlayacağım, əziz tamaşaçılarımız? Mən bugün 2 cür yemək hazırlayacağım. Əslində, yeməklərdən biri börəkdir. Türk mətbəxinə aid olan bir yeməkdir və düşünürəm ki, bir çoxlarınız bəlkə də hazırlayırsınız, bir çoxlarınız onu ətlə edirsiniz, bir çoxlarınız göyərti, pendirlə edirsiniz və müxtəlif ciyərlə də etmək olar, müxtəlif deməli təamlardan istifadə edirsiniz və istəyirəm indi İlhami xanıma diqqət yetirək və sonra yenidən qaydacağıq mənim hazırladığım yeməyə. Baxın, İlhami xanım 3 yerə böldü biskviti və sonra İlhami xanım nə etdiniz? O qatlaşdırılmış süddür. Bəli. Qatlaşdırılmış fındıqları düzdünüz və üzərinə qatlaşdırılmış krem çəkdiniz? Krem çəkdi, fındıqları düzdü və qatlaşdırılmış süd əlavə etdi üzərinə. Baxın, mən heç bunu bilmirdim. Adi qaymaqlı krem. Yox. Kərə yağıdır, bir də qatlaşmış süd. Deməli, kərə yağı ilə qatlaşdırılmış süddəndir bu bizim tortumuz. Deməli, sürtdü həmin o biskvitə, sonra fındıqları düzdü, bütöv fındıqları düzdü, sonra üzərinə qatlaşdırılmış südü, adi qatlaşdırılmış südü əlavə etdi və deməli, böldüyü biskvitin alt tərəfinə də yenidən o kremdən çəkdi və onu o fındıqların üzərinə kremi xəmir hissəsini, o fındıq kremli hissəsini qoyacaq fındıqların üzərinə və beləliklə də davam eləyəcək prosesi. Ustamız isə toyuqları qızardır, mən isə tamaşaçılarımız indi göyərtiləri doğrayacağım. Müxtəlif göyərtilərdən istifadə edə bilərsiniz. Görürsünüz də masamızın üzərində çoxlu göyərtilər var. Mənə lazım olacaq göyərti, qatıq, yumurta, pendir və duru yağ lazım olacaq. İndi özünüz görəcəksiniz ki, necə bunu hazırlayacağım. Deməli, göyərtiləri ilk olaraq doğrayacağım. Göyərtiləri, əslində istəyərdim ustamız doğrasın göyərtiləri. Edərsiniz Yunus kömək. Problem yoxdur kömək. Yunus indi mənə kömək edəcək göyərtiləri doğramağa. Onsuz da hələ həmişə mən pişirəm. Adı olur sizin. Demək istəmirəm bunu efirdə. Hər halda bizi çəkmirlərdir. Gördünüz əziz tamaşaçılarımız? 6 gündür bizim mətbəximizdədir. Deyir, mən pişirirəm.
çəkilir. Əlbəttə çəkilir. Mən xəbərim yox, elə deyil əslində. Yəni mən zarafat elədim, amma həqiqətdir. Daha sözüm yoxdur. Əziz tamaşaçılarımız, 6 gündür gəlir. Mən neçə aydır bu mətbəxdəyəm? Təxminən bir avqust ayından da götürək ki, bu mətbəxdəyəm və avqust ayından mən bu mətbəxdə olandan Yunus adında bir adam tanımırdım. Tanımırdım. Və bu mən mətbəxdə neçə cür yemək hazırlamışam və siz tamaşaçılar bunun şahidisiniz. Yunus deyir ki, mən hazırlayıram, adı olur mənim. İndi amma göyərtiləri ona hamısını verəcəm. Yarısını verəcəkdim doğramağa. İndi hamısını verəcəm ki, Yunus doğrasın. Buyur Yunus, izah elə nə edirsən? Deməli, toyuğu biraz birinci üzüm qızartdıqdan sonra onun üzünə soğanı əlavə eləyəcəyik. Hə, bir üzüm qızartdıqdan sonra. Bəli. Deməli, mən isə, baxın, duru yağı əlavə edirəm, bax, bu qabımıza. Duru yağı əlavə etdim. Yunus, sonra nəyi əlavə etməliyəm? Duru yağı əlavə etdim. Duru yağı əlavə, duzun vurun ora. Duzu vuracam sonra. Duz lazım deyil, buna duz getmir. Niyə duz getmir? Çünki pendirdən istifadə edirəm. Pendirimiz ola bilər ki, orada biraz duzsuz olsun. Yox, duzsuz deyil, duzludur. Hə, sizdə duzludur pendir. Nə əlavə edirəm onun içərisinə? Aha, onun içinə əlavə edirsiniz yumurta. Və siz məni yoxlamaq istədiniz də bu bəli, yəni əziz tamaşaçılarımız görürsünüz ki, Yunus bu yeməyi hazırlamır, mən hazırlayıram. Yunus da adına çıxarmaq istəyir. Hər halda Yunus da hazırlama qaydasını yəni bilir. Yox, bilə bilər. Yunus hazırlama qaydasını bilə bilər. Amma ki, mənim hazırladığım kimi hazırlaya bilməz. Və qatıq əlavə edirəm, Yunus, öyrədim sizə bilim. Və qatıq əlavə edirəm. Sonra heç nə əlavə etməyəcəm. Bunları yaxşı qatışdıracam. Mən sizə məsləhət görərdim birinci yumurtanı biraz atardınız. Yox, xeyr, elə mən bax belə eləyirəm, Yunus. Mən bunları indi bir yerdə hamısını qatışdıracam. Verilişdən əvvəl məndən soruşanda mən elə demişdim, ona görə deyirəm. Tamaşaçılar, mən söz çatdırmıram bu Yunusa, nə edim? İndi mən çıxıb mətbəxdən, gedib oturacam o masada. Yunusa deyəcəm, pişir bütün yeməkləri. Hətta mən 2 cür yemək, digər yeməyim nədir Yunus? Nə yemək pişirmək? Bilmirəm ki, verilişdən öncə axı siz öyrətmişsiniz mənə. Mən bir dənə bu yeməyi öyrətmişəm sizə. Hə, digərini öyrətməmişsiniz. Ola bilər soruşmuşsunuz, yadımdan çıxıram. Dünən ola bilər soruşdunuz məndən 5-6 yemək. Dəqiq deyə bilmərəm hansı yeməyi pişirəcək. Yaxşı. Baxın, əziz tamaşaçılarımız, bax belə qatışdırırsınız. Yumurtanın 2 yumurta əlavə etdim, duru yağ əlavə etdim və qatıq əlavə etdim. İlhami xanım isə artıq tortun aralarına kremi çəkdi, qatlaşdırılmış südü əlavə etdi, fındıqları əlavə etdi və bəzəmə işlərinə başlayır. Əsas məqam, əziz tamaşaçılarımız, baxın, əsas məqam o bəzəmə işləridir və bir çox xanımlar bilmək istəyirlər. Bax, neynəsinlər İlhami xanım, asan da olmaq üçün nə etsinlər, nə məsləhət görürsünüz bizim xanımlarımıza? Evdə ən çox istifadə olunan biskvit qırıntılarıdır bəzək üçün. Şokolad qırıntısıdır, biskvit qırıntısıdır. İlhami xanım heç danışmağı sevmir də, heç sevmir. Mən bu 6 gündə o xanımı danışdıra bilmədim. Hərdən birdən bir balaca belə, necə deyərlər də, cürət tapır özündə, danışır, amma bir də görürsünüz, ümumiyyətlə danışmağı sevmir. Sadəcə olaraq əl işi ilə bacardığını, əl işi ilə bütün demək istədiklərini siz tamaşaçılara və mənə çatdırır. Və əziz tamaşaçılarımız, indi göyərtiləri doğramaq məqamı gəldi, çatdı. Yunus, doğrayırsınız, yoxsa mən edim? Doğrayıram. Çox sağ olun, təşəkkür edirəm. Öyrətdiyim yeməyi hər halda göyərtisində mən doğramalı olacaq. Doğrayın, bax, bura əlavə edəcəksiniz göyərtiləri, zəhmət olmasa. Harada bişirəcəm bu yeməyi? Hər halda duxovkada bişirərəm. Sobada? Bəli. Hər halda orada bişirəm. Bəli, tavada börəyi bişirən görməmişəm. İndi mən börəyi tavada bişirim, siz də baxın. Siz də baxın. Mən indi tavada börək bişirim, Yunus. Siz də baxın. Görün börəyi necə bişirirlər tavada. Olar. İndi 24-cü əsrdir. Hər halda olar. 24-dür də. Yox, 30-cu əsrdə. Mən də deyirəm, 6 əsr dala qalmışam.
sponsoru Redmond məişət avadanlığı. Möcüzə ləzzətlər reklamlardan sonra davam edəcək.